Xudavənd aləm kömək olsun. Cəmaatın uşaq pulunu versinlər. Ən böyük iş uşaq pulu məsələsidir. Bunu həll etsələr Azərbaycan xalqı rahatlayar. Bu sözləri millət vəkili Aqil Abbas Astar YouTube kanalına müsahibəsində deyib. Deputat uşaq pulunun miqdarı ilə bağlı sualları da aydınlıq gətirib. Uşaq pulu elə bir miqdarda verilməlidir ki, heç olmasa uşağın yeməyinə çatsın. Bu pul şəklində kartla verilməlidir. Hamının arzusudur ki, uşaq pulu verilsin. Yəqin dövlət bu məsələni həll edəcək.